Macaristanın paytaxtı Budapeştdə keçirilən 45-ci Ümumdünya şahmatı olimpiadasında ikinci tura yekun vurulub. Hesabat turunda Azərbaycanın kişilərdən ibarət yığması Finlandiyanı məğlub edib. Aydin Süleymanlı heç heçəçə oynayıb, Nicat Məmmədov, Rauf Məmmədov və Məhəmməd Muradlı partiyanı qələbə ilə başa vurublar. Qadınlardan ibarət Azərbaycan millisi isə Avstraliyanı üstələyib. 3-1 Günay Məmmədzadə və xanım Balacayeva rəqiblərini məğlub ediblər. Göfər Beydullayeva ilə Günnar Məmmədova heç çəkilə kifayətləniblər. 2 turdan sonra komandalarımız 4 xalla liderlər qrupunda yer alıb. Şahmat Olimpiadasına sentyabrın 23-də yekun vurulacaq.